Sumqayıtda bıçaqlanma hadisəsi baş verib. Hadisə şəhərin 41-ci məhəlləsində 5 saylı yataqxananın qarşısında qeyd alınıb. 85 yaşlı Şah Hüseyn Qəmbərov 13 yaşlı Əli Qurbanzadəni bıçaqlayıb. Əli Qurbanzadə Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Onun ayağına 3 tikiş qoyulduqdan sonra evə buraxılıb. 3-4 dəfə onunla annəm sağ almışam. Oğlu, qızı, hamısı imtina eləyib burada tək yaşayır. Bütün günü hamı ilə dalaşır. Uşağı birdən belə qışqırdı, qışı əli dur, qaç, gəldi. Mən də telefondan başımı gec qaldırdım deyənə, gördüm gəldi, ucu bıçaqlandır. Ayağımı qaldıramda birdən belə tək elədikdə, ayağıma batdı, əyildim o sadir, uşaqlar mənə axıya çəkdi. Biz onunla Qonşular bildirir ki, bıçaqlanma hadisəsi Şah Hüseyn Qəmbərovun ilk əməli deyil. O, bundan öncə də bir çox uşağa xəsarət yetirib. 85 yaşlı kişi tək yaşayır və qonşularla da tez-tez münaqişəli olur. Uşaqlar da ona sataşır, ancaq o da uşaqlara bıçaqla cumur. Yox, bu birinci deyil, dəfələrlə uşaqların üstünə o elə-elə bıçaqla cumur. Mənim uşağımın üstə bıçaqla cumur, özü də 50 uşaqlar. Kişi tək yaşayır. Oğlu, qızı, hamısı imtina eləyib burada tək yaşayır. Uşaqlar gərdiyanlı, burada oynadığı yerdə uşaqlar ilişib, özü qəsin uşaqlar ilişib. Uşaqların heç birində günahı yox. Faktla bağlı araşdırma aparılır. Sumqayıt şəhər sakini olan bir nəfər şəhər ərazisində qonşusu tərəfindən yetkinlik yaşına çatmayan oğlunun sağ ayağının üst nahiyəsinə kəsici alətlə xəsarət yetirildiyi barədə polisə məlumat verib. Hadisə ilə bağlı polis əməkdaşları tərəfindən araşdırma başlanılıb. Qeyd edilən əməli törətməkdə şübhəli bilinən 1938-ci il təvəllüdlü Sumqayıt şəhər sakini Şah Hüseyn Qəmbərov müəyyən edilərək polis bölməsinə gətirilib və izahat alınıb. Təyin edilən ekspertizan rəyindən sonra əmələ hüquqi qiymət veriləcək. Şəmistan Fikrətli Elbrus İsmayılov bu gün informasiya proqramı üçün.